Sumqayıt şəhərində əmək yarmarkası keçirilib. Əmək yarmarkasında Sumqayıt şəhər icra hakimiyyətinin rəsmiləri, millət vəkili Müşfiq Məmmədli, Dövlət Məşğulluq Agentliyinin Abşeron Xızı Regional Məşğulluq filialının nümayəndələri, işə götürənlər və namizədlər iştirak edib. Əmək yarmarkasında çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini Fəzali Hüseynov, millət vəkili Müşfiq Məmmədli, Dövlət Məşğulluq Agentliyinin Abşeron Xızı Regional Məşğulluq filialının müdiri Əbdül Bayramov təşkil olunan əmək yarmarkasının əhəmiyyəti danışıb. Bildirək ki, əmək yarmarkasında iştirak edən müəssisələrin sayı 70-dir. Bu müəssisələrdən 291 boş iş yeri təqdim olunub ki, onlardan 223 yer peşə tələb edən, 68 yer isə ixtisas tələb edən sahələr üzrədir. Bu müəssisələrdə minimum əmək haqqı 345 manat, maksimum isə 1500 manatdır. Ümumi vakansiyalar üzrə 19 operator, 41 fəhləb, 16 sürücü, 5 elektrik, 19 satıcı, 9 silingər və s. Ali təhsil tələb edən vakansiyalardan mühasib, sətən mütəxəssisi, menedjer, interior dizayner və s. aktiv vakansiyalar mövcuddur. Şəmistan Fikrətli Elbrus İsmailov, Bugün İnformasiya proqramı üçün.